Balıq verib əvəzində heroin aldı. Narkotiki satan quşbaz isə əldə etdiyi pulla göğərçinlərinin sayını çoxaltdı. Narkotik vasitələrin alqı-satqısı ilə məşğul olan balıqçı və quşbazı Abşeron polisi ələ keçirib. Mehdiabad polis bölməsi əməkdaşlarına daxil olan məlumat əsasında Məmmədli kəndində keçirilən əməliyyat axtarış tədbirləri zamanı Nardaranda balıqçılıqla məşğul olan Mübariz Kazımov və Məmmədlidə 300-ə yaxın quş təsərrüfatı olan Üzeyir Əjdərov şübhəli şəxs qismində saxlanılıblar. Mübariz Kazımovdan 0,1-də 320 qram heroin, Üzeyir Əjdərovdan isə 7,145 qram heroin, 10,114 qram metafetamin və 29,174 qram triyej aşır edilərək maddi sübut kimi götürülüb. Mübariz Kazımov narkotik maddə olan heroini Məmmədli kəndə tanışı Üzeyir Əjdərovdan aldığını etiraf edib. Özüm balıqçılıqla məşğul olam. Telefon şeyin rabitəsi ilə bildim ki, bunda belə bir şey var. Gəldim, aldım Məmmədli kəndini. Aldım, polislər çıxanda tutdular məni. Narkotika, özüm istifadə edirdim. Dənizci yemək aləmdə reumatizmə var. Azdan hərdən bir dənizci istifadə edirdim. Heroin? Dərman atırdım əvvəl. Dərman da olmadığına görə mecburiyum. Nefes alsanız? İt kimi. Mən də qələt edərəm bunu, mən əlimə vuraram. Mənim cahillığım getdi. Gün arda, saat 1-dən sonra da dolardı da zəng edirdi ki, toy var, toyu geçeceğim, yaxın qovumun toyu var. Biz, mənə lazımdır da, əlin çatır belə bir şeyə. Dedim, özümdə var, verirəm sənə, özüm sınamış, verirəm sənə. Verirəm sənə, saat 5 idi, neçə idi, 4 idi, 5 arası gəldi. Gəldi, verdim ona, getdi. Pul almadım ondan, amma balıq verdi də, mənə getirir, balıq getirir, gəlir, Allah canını sağırsın. Sən baxın, əldə edirdin, narkotikdən? Bir tanımadığım adamdan alırdım. İnanırsa, şeytini de görmemiştim ona. Görmemişim öyle bir gün. Zeynle alırdım ondan da. Atırdı, pulun getirenden sonra pulunu atırdım, oraya getirirdim. Geçmeni. Bir peşman sana tuttun ama. Yani bilsin nece peşmanım. Utandığımdan ter yuva yapar benim yani. Öyle bir yere gidiyorum. Fakla bağlı Abşeron rayon polis idarəsində araştırma aparılır. Nizam Rəsulov, Kamil Quliyev, Dünya TV.